mesafe bir müddet çıktı. Yani meşgul yansımları komandanın hazırlıklarına ne deyilersiniz? Demek istedim ki komanda ayın 17'sinden buradaydı ve bizim ikinci terim meşgul toplantımız idi. Belə deyək, ona görə buradan daha çox taktiki, texniki hazırlığa fikir verəcəyik və bu günlər ərzində gündə 2 dəfə olaraq məşqlərimizi davam edəcəyik. Səhər daha çox fiziki hazırlığa, axşam isə daha çox taktiki hazırlığa üstünlük veririk. Komandanın bugünkü işindən razıyam, uşaqlar doğrudan da məsuliyyətlə və hər bir futbolçu başa anlayır ki, irəlilənmək və oynamaq üçün, gəncə futbolunu qaldırmaq üçün, kəpəz adını yuxarı tutmaq üçün mütləq hər dəqiqə çalışmaq lazımdır. Yəni futbolçulara minnətdaram ki, verdiyim tapşırıqları 100% yerinə yetirməyə çalışırlar. Burada da bir 3 oyun oynayacaq bilirsiniz ki, komandan artıq axırıncı oyunları çempionada 10 gün qalmış artıq biz bilməliyik ki, komanda heyəti tamamlamalı, formalaşdırmalı, əsas heyəti formalaşdırmaq üçün bu 3 oyun bizim üçün vacibdir. Və onun üçün də çalışacaq bu 3 oyunda hər bir futbolçunun maksimal potensialına baxaq və görək ki, hansı futbolçu, hansı mövqədə, burada həm mövqə dəyişiklikləri olacaq, həm belə deyək, taktiki cəhətdən bir neçə taktiki yoxlayacaq. Futbol komandanın hansı taktiki formada oynaması bizim üçün çox vacib olacaq. Bilirsiniz ki, Azərbaycan çempionatında müxtəlif komandalar var və müxtəlif taktikaya uyğun futbol oynamalı. Ona görə bütün o şeyləri burada yoxlamaq, oyunun qalib gəlib-gəlməməsindən asılı olmayaraq komandanın bu yoldaşlıq, hazırlıq oyunu sayılığı üçün çalışadıq ki, hər bir futbolçuya imkan yerək futbolçu olsun. Həm də dediyim kimi, ən əsası biz artıq 25-də əsas heyəti formalaşdırmalıyıq. Və bu komanda bir oyun oynayıb, qələbə qazanıb. Bu oyuna bağlı fikirləriniz? Doğrudan da yaxşı oyun oldu. Ən əsası bizim sistemimiz var. O sistemi futbolçular otura bildilər ilk oyunu. Bu məni sevindirir. Və ən çox sevindirən məqamlardan biri də ki, bunu axırda deyə bilərdim, əvvələ deyirəm. Yəni, meydançaya girən, əvəz etmədə meydançaya girən hər bir gənc oyuncu ansambulu körlamır və yəni, oyunun keyfiyyətinə mənfi mənədə heç bir təsir eləmir. Bu sevindirir. Yəni, arxadan gələn gənclərimiz var. Və bununla bağlı ümumiyyətlə, desək ki, biz həm də bu oyunda legionerlərə də diqqətlə fikir verdik. Bilirsiniz, onlar hər dördü də ikinci hissə meydana daxil oldular. Və mənə elə gəlir ki, yaxşı təsir bağışladı hər bir dördü. Ondan da başqa komanda ümumiyyətlə sakit, elə bir çoxdan bir yerdə oynayan komanda təsir bağışladı. Biz bu komanda sıfırdan yaranıb, yəni bir-birini anlamaq üçün zamana ehtiyac var. Ancaq məni sevindirir ki, ən böyük sevindirən şey bayaq dediyim kimi komandanın sistemi oturmasıdır. Artıq əlbəttə taktiki, texniki səhvlər olacaq. Fiziki durumunda komanda yaxşı olması məni sevindirir. Yəni 90 dəqiqə ərzində Trabzon 1461 Trabzona qarşı doğrudan da yaxşı səviyyədə mübarizə apardılar və qələbəyə layiq oyun oynadılar. Qol vəziyyətlərimiz də vardı bundan artıq. Ancaq yenə deyirəm ki, bu Türkiyənin 1-ci liqasında olan ən yaxşı komandalardan biridir. Məni sevindirir ki, komandamda ən böyük bir gün o sevindirilərdən biri də bir məqamda var ki, komandada qalib ruhunu yarada bilmişik. Mən həmişə deyirəm ki, komanda meydana çıxırsa kimlə, kimliyinə nasıl olmayaraq içəridə bir qələbə ruhu, qələbə olmalıdır, qalib ruhu olmalıdır. Və bu komanda bugün qalib ruhunun olması məni sevindirir. Futbolçular sistemi oturması, qalib ruhunun yaranması və bir-birinin sığorta eləməsi əlbəttə baş məşqçi məni sevindirir. Ancaq bu ilkdir, bundan sakitləşmək, dayanmaq olmaz. Mən dedim və uşaqlara dedim, biz çalışmalıyıq, hər gün çalışmalıyıq. Və bu uşaqların ən başlıcası məni hər bir futbolçuda hələ potensialı görürəm. Hələ bunların potensialı açılması üçün şansları var. Bu potensialı da açılması üçün mütləq çoxlu çalışmalıdır, üzərində çalışmalıdırlar. Yoldaşlıq oyunlarında Kəpəzin də siz qeyd elədiniz. Kəpəzin uğurlu nəticələri sıralaması və azarkeşlərə də artıq gələcəyə ümumiyyətlə baxmağa bir məqam yaradıb, şərait yaradıb. Yəqin ki, azarkeşlər də çempionat oyunlarında məhz belə Kəpəz görmək istəyəcəklər. Elə Kəpəz mümkün deyil görmək. Niyə? Yəni ki, bütün oyunlar qələbə ilə bıçaq. Bu futboldur. Yəni futbolda qalibiyyət də var, məğlubiyyət də var. Ancaq bir şeyi komandanın adına söz verə bilərəm ki, məğlub olsaq belə, komanda məğlub olsa belə, yəni axıra qədər meydançanın hər qarşısında mübarizə aparacaq. Sadəcə bizi heç kim sadəcə asan heç kimə məğlub olmayacaq. Yəni ki, bugün desək ki, bütün oyunları qalib gələcək, bu biraz mənə görə professionallıqdan uzaq olur. Ona görə çalışacaq hər bir oyuna bayaq dediyim kimi çıxacaq, qalib kimi. Ancaq oyunun axırında nə alınacaq? Ancaq burada futbolçular bayaq dediyim kimi heç biri ayağını çəkməyəcək, heç biri nəyi var meydançıda qoyacaq. Hər bir futbolçu gənc azarkeşləri üçün başını qoymağa hazır olacaqlar. Və sonuncu sual, çempionatın ilk turunda təqvim ölkənin iki böyük və köşk
nəticə qoydu. Neftçi Kəpəz qarşılaşması həm də tarixi derbi adlandırılır. Bu oyunla bağlı fikirləriniz nədən ibarətdir? Yaxşı sual verdiniz. Belə deyək, əgər derbinin deyək ki, mahiyyəti biraz azalıbsa, yəni Gəncənin birinci dəstədəki yəni Neftçinin daha irəlidə olması, yəni flaqman olaraq qalması bir balaca bunu azaqlaşdırır. Ancaq konkret bir söz deyə bilərəm ki, biz çalışacağıq oyunda həmin o derbi başa baş mübarizənin yeri qaytarmağa çalışacağıq. Yəni Gəncənin keçmiş Kəpəzin o keçmiş anlarını qala qaytarmaq istəyir. Bunu da bir şərtlə qaytarmaq olar. Bir şansımız var. O da gözəl oyunla oynamaq olar. Ancaq bu futbolda yenə deyirəm ki, biz kimliyinə nasıl olmayaraq, birinci oyun, ikinci oyun nasıl olmayaraq, komanda hər bir oyuna uğur qazanmaq üçün çıxacaq. Neftçi bugün həqiqətən oturuşmuş bir komandadır və belə deyək ki, bunların daha çox təcrübəsi var Premier Liqada nəinki bizim. Ancaq bizim də dizimiz əsməyəcək inşallah. Çox sonuçlarından uğurlar sizə. Təşəkkür edirəm.